Mübarək Ramazan ayının başlanması və ay hilalının görünməsindən ardınca müsəlmanların həyatı dəyişir. Livan hökuməti fərmanı ilə iş saatları azalır, bununla da əhali ibadətlərini çoxaldır. Xüsusilə ilahi rəhmət və məğfirət gecəsi sayılan Qədir gecəsində əhali səhərə qədər oyaq qalır. Gecələr məscidlərdə müxtəlif müsəlman ölkələrdən gələn qarilərin Quran oxumaları Ramazanın başqa proqramlarındandır. Livan müsəlmanları istər maddi, istərsə də mənəvi cəhətdən mübarək Ramazan ayına hazırlaşır. Lazım olan şeyləri alır, çeşidli meyvə suları və göyərtidən hazırlanan futuş, Livan əhalisinin maraqlandığı itki və xörəklərdən biridir ki, Ramazan ayında daha çox ondan istifadə olunur. Bu, Otayib adlanır və bu mübarək ayı xüsusi şirniyyatından sayılır. Allah qoysa, bu ay bütün müsəlmanlara xeyirli və səadətli olacaq. Biz bu şirniyyatı iftardan sonra hazırlayırıq. Otayib badam və ya qozdan hazırlanır. Onu belə qatlayır və böyük yağlı məcməyə qoyuruq. Sonra bəziyib yiyərik. Gördüyünüz bu şirniyyat su və undan olub, xəmri indi sizə göstərəcəyim şəkildə hazırlanır. Son dərəcə ləzzətli bir şirniyyatdır ki, məhz Ramazan süfrəsi üçün hazırlanır. Bu fındıq püstəyçi və badamla dolu olan qəranəşdir. Bu isə həmin şirinyatın xəmiridir. Bu kök halvasıdır. Onun içinə badam qoyarıq. Bu da badamdır. Biz Ramazan ayına məxsus olan çeşidli şirniyyat növlərini hazırlayırıq. Özəl şirinlərimiz də var. Qeyd etdiyimiz kimi şərbətlərimiz də çox qəlizdir.